Pratik Python kursumuza daxil olan növbəti video dərsimizə xoş gəldiniz. Bugün nələr haqqında danışırıq? Bugün mövzumuz dictionary-lərdir, yəni lüğətlər. Dictionary haqqında burada iki dərs hazırlandı. Birinci dərsin içərisində, yəni bu dərsdə buradan başlayaraq bura qədər olan mövzulara baxılır. Burada ümumiyyətlə dictionary haqqında ümumi məlumat verilir, yaradılması, quraşdırılması və bəzi xüsusiyyətlərinə danışılır. Lakin ikinci dərsimizdə artıq biz hər zaman olduğu kimi yönəlirik metodlara. Yəni, dictionary'nin nə qədər metodu var, hamısı haqqında ikinci dərsimiz ərzində məlumat alacaq. Gəlin ilk öncə lüğətlərlə tanış olaq və lüğət nədir? Lüğət nədir və nəyə lazımdır? Əsas bu sualdan başlayaq. Lüğətlər dictionary dediyimizdir və klas olaraq, dictionary olaraq buradan belə deyək, konstruktorlar var və bu konstruktordan istifadə edib lüğət formalaşdıra bilərsiniz. Amma lüğət formalaşdırmaq list və ya tuple və ya set formalaşdırmaqdan biraz daha qəlizdir. Yəni ki, misal üçün belə deyim, siz əgər list, tuple və set arasında birbaşa keçidlər eləyə bilirdinizsə, yəni hazır bir setinizi tuple-a və ya dictionary, listə çevirə bilirdinizsə, amma dictionary-də bunu eləyə bilmirsiniz. Niyə? Çünki dictionary-nin strukturu bir qədər fərqlidir və bunların içərisində mən deyərdim ki, ən funksionalı elə dictionary-dir. Yəni, dictionary-nin imkanları digərlərindən daha genişdir. Dictionary necə yaradılır? İlk öncə dictionary yaratmaq üçün mən burada my dict yazıram, mənim lüğətim bərabərdir. Ondan sonra bir dənə böyük mötərizi açıb bağlayıram. Yəni, ilk baxışdan bu oxşuyur nəyə? Deməli, çoxluq oxşuyur. Amma çoxluqdan bir fərqi var. Burada biz key yazırıq, key, yəni açar söz. İki nöqtə qoyuruq və bu açar sözün qiymətini value olaraq daxil edirik. Key value-cüdür. Və indi əgər ikinci key value varsa, mən buna key 1 value 1 deyiləm. Yəni, birinci açar sözü və onun qiyməti, vergül. Bundan sonra yazıram ki, deməli ki, 2, yəni ikinci açar söz və 2 nöqtəmi qoyuram, yazıram ki, value 2. Dırnaqları unutduq. Deməli, value 2. Bu şəkildə. Və bu şəkildə artıra bilərəm, yəni ki, 3, value 3 və s. Yəni, burada nə deməkdir bu keylər, value-lar? Bu keylərdən istifadə edib, value-ların qiymətini çağırıram. Yəni ki, açar sözləri verirəm və o mənə onun cavabını verir. Yəni, bunu necə başa düşə bilərsiniz? Həqiqi mənada bir lüğət kimi başa düşə bilərsiniz bunu və ya izahlı lüğət kimi. Yəni, necə istəyirsiniz, bunu anlaya bilərsiniz. Lakin bu formada yazılandır, lüğətlər o qədər də funksional olmur. Lüğətləri yazmaq üçün ən yaxşı forma bu şəkildə alt-alta yazmaqdır. Yəni, həmin o belə deyək, figurlu mötərizələrdən birini açırsınız, birini aşağıda bağlayırsınız və hətta bunu bu cür etməyiniz daha məsləhətdir. Misal üçün, siz burada yazarsınız ki, my dict bərabərdir. Bu şəkildə açdınız, düşdünüz aşağı. Bundan başladınız artıq yazmağa. Dediniz ki, misal üçün, indi bir lüğət formalaşdıraq. Misal üçün, deyək ki, cat, pişik, buradan yazaq cavab olaraq pişik ya da düşdü aşağı. Orada baxın, vergül qoymağı unutmayın, o vergül vacibdir. Misal üçün, burada yazaq ki, misal üçün, horse, burada qarşısında yazaq ki, at, va belə. Bu şəkildə yazıb tamamlaya bilərsiniz. Misal üçün, burada da yaza bilərsiniz və s. Və biz iki element yazdıq və bu iki elementdən ibarət bir dənə artıq bizim lüğətimiz var. Bu lüğətdə key-in işi nədir, value-in işi nədir və item nədir? Gəlin, indi bunları aydınlaşdıraq. Burada yadımıza saxlayırıq ki, hər bir sətirə bir item deyirik. Yəni, misal üçün, bu pişiklə cat ikisi bir yerdə bir itemdir. Yəni, burada horse-dan at ikisi bir yerdə bir itemdir. Amma itemlərdən başqa, burada key-lə value də var. Yəni, hər bir item özü də bir ədəd key-dən və bir ədəd value-dən təşkil olunur. Bu key-value nə üçündür? Misal üçün, gəlin bunu başqa cür təsəvvür eləyək. Təsəvvür eləyək ki, bu cür bir lüğət deyil, izahlı bir lüğətdir. Misal üçün, atom yazaq bura. Və bunun qarşısından da bunun izahını yazaq. Atom misal üçün, müsbət yüklü və nəsə, mən yazıram elektroneytral hissəcik. Elektroneytral hissəcik. Belə. Baxın, bu bunun izahıdır. Misal üçün, ya da ki, biz burada yazıq nə? Misal üçün, proton. Proton və burada qarşısında yazıq ki, müsbət yüklü subatom hissəciyi. Müsbət yüklü subatom hissəciyi. Belə. Hissəcik, belə, bunu yazdıq və bu şəkildə yazandan sonra nə olur? Artıq mənim lüğətimin içərisində keylər olur, yəni açar sözlər olur və onların qiymətləri olur. Yəni, bu gördüyünüz bütün ifadə hamısı bu atom sözünü çağıranda gəlir. Yaxşı, bunu biz necə çağırırıq? Bunu aydınlaşdıraq belə. Misal üçün, biz yazsaq ki, əgər, misal üçün, print, my dict, böyük mötərizə açsam,
Listlərdə yadınızdadırsa, bura nömrə yazırdınız. Yəni, elementin nömrəsini yazırdınız, o çap olunurdu. Burada isə elementlər nömrə ilə saxlanılmırlar. Elementlər kiylərə, yəni açar sözlərə görə saxlanılırlar. Bu zaman mən o elementi çağırmaq üçün bura atom sözü yazmalıyam ki, o mənə atom sözünün izahını qaytarsın. Və proqramı çalışdıran kimi deyir, elektroneytral hissəcik. Yəni ki, bu artıq bundan öncəki data strukturlarından tam fərqli bir şeydir. Yəni, daha funksionaldır, daha gözəldir və bununla daha çox şey etmək mümkündür. Xüsusiyyətlərinə gəlincə isə ümumiyyətlə heç birinə bənzəmir, yəni nə listə bənzəyir, nə tapla bənzəyir, nə dictionary-ə bənzəyir, nə setə bənzəyir, yəni olan heç birinə bənzəmir. Bu tamam yeni bir yanaşmadır və daha güclü bir alətdir. Bundan istifadə edərək özünüzə termin botları, lüğətlər və ya hər hansı bir kataloglar yarada bilərsiniz. Sonra da bu katalogun içərisindəki məlumatları götürüb hər hansı bir, misal üçün, botun içərisində və ya hər hansısa başqa bir hazırladığınız tətbiqin içərisində rahatlıqla istifadə edə bilərsiniz. Yəni, təməl olaraq gözəl bir data strukturudur. Bunu biləndən sonra biz burada iki şey daha bilməliyik. Misal üçün, ilk öncə gəlin elementlərinin sayılmasından danışaq. Misal üçün, yazsam ki, print, deməli, len. Len bilirsiniz ki, obyektin içindəki elementlər təyin edir. Bu, listədən bildiyiniz bir şeydir. Yəni, onlardan fərqlənsə də bir çox funksiyaları eynidir. Yəni, listlərlə, setlərlə bunların bir çox funksiyaları eynidir. Misal üçün, bu mənə burada 2 dənə sayır. Niyə 4 dənə saymır? Yəni, əsas məsələyə baxaq. Deməli, sizdə burada atomla onun izahı bir item sayılır və protonla onun izahı da ikinci bir item sayılır. Ona görə də bu sizə 4 yox, 2 qiymətini qaytarır. Yəni, bu dictionary-nin içərisində cəmi 2 element olduğunu ima edir. Bu şəkildə bunu dedik, uzunluğunu təyin elədik və dictionary-nin bir də tipinə də bir dənə istəyirsiniz. Baxaq, yəni print. Məsələn, elə vacib bir şey deyil. Type, misal üçün, mydict. Gəlin indi bunun type-ına baxaq. Class, deməli, directory. Dictionary, sorry. Dictionary, yəni bu artıq bir nədir? Lüqətdir. Və bu şəkildə bunu biz formalaşdırdıq burada. Elə getdi. Və növbəti olaraq, deməli, gəlin biz bura baxaq. Planımıza baxaq. Lüqət nədir bildik? Lüqətlərin xüsusiyyətlərini dedik. Value, key, item, nədir bunu dedik. Lüğəti yaratmaq qaydalarını bildik, amma bir şey bilmədik. Bir də lüğət konstruktoru var. Bu lüğət konstruktoru digər konstruktorlar kimi asan işləmir. Yəni, bunu başdan deyək. Məsəl üçün, bizim burada əgər dict yazsanız, görürsünüz, orada klas çıxır. Yəni, bu ilkin bir dənə klasımız var. Həmin o klasın işi dictionary yaratmaqdır. Amma bu dictionary-ni ancaq zip-dən çox rahatlıqla yarada bilir. İndi bu haqda biz danışacaq. Amma misal üçün, digər data strukturlarında olduğu kimi siz misal üçün, list yaradıb, listi setə ya da listi tapla çevirə bilmirsiniz. Çevirə bilirsiniz daha doğrusu. Burada onu eləyə bilmirsiniz. Niyə? Çünki struktur tamam fərqlidir. Misal üçün, listi, setdi, tapıldı, bunlar bir-birini oxşuyur. Yəni, məntiqi olaraq üçü də siyahı formasındadır. Yəni, belə deyək. Və bir-birinə keçid etmək mümkündür. Amma burada artıq açar söz və bunun izahı olduğu üçün, yəni digərlərindən, digər data tiplərindən, data strukturlarından bura keçid mümkün deyil. Yəni mümkündür, amma bunun üçün daha əlavə işlər görülməlidir və təbii ki, biz bunların hamısını bu video ərzində sizə deyəcəyik. Yəni bir şey yadda saxlayın ki, əlinizdə olan hər hansı bir dənə listi və ya bir dənə tablo, bir dənə seti birbaşa, belə deyək də, dictionary-ə çevirə bilmirsiniz. Yəni burada başqa əməliyyatlar da aparılmalıdır. Element sayının təyinindən danışdıq, key-dən value almaq etdik bunu. Value-nun dəyişdirilməsi. Gəlin, indi buna baxaq. Təsəvvür edək ki, bizim yenə də bir dənə mydictimiz var və bu mydictin içərisində də yerləşib elementlərimiz düşdü aşağı. Misal üçün, burada qısa şəkildə yazacağım. A, misal üçün, qiyməti 1-dir, vergül qoyduq. Bir dənə orada B var və bu B-nin qiyməti, misal üçün, 2-dir və bir dənə də vergül qoyduq. Bir dənə də orada C var imiş və bu C-nin də qiyməti 3-dir. Və bu şəkildə bir lüğətimiz var. Əla, gözəl. Heç kim narazı deyil. İndi sonra mən deyirəm ki, bir baxaq görək bu A-nın qiymətini biz dəyişdirə bilirik. A-nın qiyməti səhv düşüb. Bu zaman da deyirəm ki, misal üçün, mydict, böyük mötərizə açıram. A, yəni ki, deyirəm A-nın qiyməti artıq bərabərdir 8-ə. Deyirəm ki, yaxşı, indi biz baxaq görək o 8 deyə yoxdur. Yox, bir dənə yazırıq print, yazmışdım artıq. Yazırıq print. Mydict dictionary-ni çapa çağırıram və görürəm ki, artıq A-nın qiyməti nədir? 8-dir. Deməli, bu sətirdə, yəni 7-ci sətirdə mən A-nın əvvəlki qiymətini götürdüm, yəni 1 qiymətini, onu mənimsətdim 8 qiymətini. İndi daha maraqlı bir şey eləyək. Gəlin təsəvvür eləyək ki, C-dən başqa bizə D də lazımdır. Bu zaman deyirəm ki, mydict, yenə mötərizəsini açıram. Burada bu dəfə D yazıram və burada deyirəm ki, bu D bərabərdir, misal üçün 9-a.
Bu şəkildə bir dənə çalışdırdıq və artıq lüğətimin içində fikir verin, D də var. Yəni girişdə yox idi. Baxın, girişdə yox idi. Amma 8-ci sətir sayəsində mənim lüğətimə D də əlavə olundu. Yəni artıq D də mənim lüğətimin içərisində var. Belə və bu şəkildə biz əlavə etmiş olduq bu qiyməti də lüğətimizə. İndi plana qayıdaq. Planımızda deməli cütün dəyişdirilməsi, bundan da danışdıq. Item ilə bütün dictionary-nin silinməsi. Hə, bunlar da bir dənə baxaq. Deməli biz burada bir neçə silmə əməliyyatları apara bilirik. Gəlin indi buna baxaq. Məsəl üçün biz hər hansı bir item silə bilirik və ya ümumiyyətlə məsələn nəyisə silə bilirik. Yəni bir gəlin baxaq görək nə edə bilərik. Delete deyirik. Delete mydict. Məsəl üçün mydict-in içərisindəki A-nın qiymətini silməyi deyirəm. Gördünüzmü? A artıq yoxdur. B-dən C-dən başlayır. Yaxşı, bəs belə yazsam, yazsam ki delete mydict. Bir dəqiqə. Def yazmışam mən ona görə. Deməli delete mydict mənim lüğətimi bütünlüklə sil. Bu zaman artıq error verir. Niyə? Error özdə hansı sətirdə verir? Baxın bir dənə buna baxaq. Line 9-da verir. Verməlidir də təbii ki. Yəni deyir ki, sən deyir line 8-də o lüğəti yox elədin, sildin də. Artıq bu lüğət yoxdur. Mənə deyirsən ki, onu çap elə deyim. Mən nətər çap eləyim? Onu axı artıq silmisən. Yəni bu da bu şəkildə oldu. Növbəti olaraq planımıza qayıdırıq. Deməli, burada dedik, bütün dictionary-nin silinməsi, hər hansı bir itemin silinməsi və s. İndi siyahların lüğətə çevrilməsindən də danışaq. Ondan sonra biz burada bir də bir şey unutmuşuq. Gəlin elə onu da yazaq bura planımızın içərisində. İndi yadıma düşür. Məsəl üçün biz burada nested dicts bundan danışmalıyıq. Yəni yuvalanmış belə deyək də lüğətlər. Bu da bizim mövzumuza daxil olmalıdır. Gəlin indi siyahlardan lüğət düzəldək. Təsəvvür edək ki, bunların hamısı bizdə yoxdur. Mənim bir dənə hərif listim var. Yazaq ki, hərif list. Bu hərif list bərabərdir. Öz içində saxlayır. Misal üçün A hərfini, vergül, B hərfini, vergül, C hərfini bu şəkildə saxlayır. Və bir dənə mənim burada ədəd listim var. Və bu ədəd listi özündə saxlayır. Misal üçün 1-i, vergül 2-ni və vergül 3-ü. İndi mən istəyirəm ki, mən bir dənə bayaqki kimi dictionary yaradım və bu həriflər ədədlərlə qarşı-qarşıya dayansın. Bu zaman nə edirəm? Bu zaman deyirəm ki, zip dict. Zip dict ona görə deyirəm ki, dictionary zip vasitəsilə yaradılacaq. Zip dict bərabərdir. İlk öncə mən dict konstruktorundan istifadə edirəm. Dict konstruktorunun içərisində zip-dən istifadə edirəm. Bunlar hamısı biz aydınlaşdıracaq. Zip-in də içərisində mənim deməli ədəd list. Bu burada olmasa olmaz da, yəni bircə dəqiqə o biraz yolumuzu kəsdi. Deməli hərf listi birinci qoyaq, ədəd listi ikinci qoyaq. Deməli yazaq ki hərf list, vergül, ədəd list və bu şəkildə belə və nəhayət də yazaq ki print zip dict. Yəni artıq zip dict var və mən də onu çap edə bilərəm. Ram vurduq və bu şəkildə gözəl bir dənə nə oldu? Dictionary yaranmış oldu. Neynədik? Deməli, biz burada əslində bir neçə funksiyanı iç-içə işlətdik. Burada zip var idi. Zipin işi hərflərlə ədədləri bir yerə yığıb onlardan tuple-lardan ibarət list formalaşdırmaq idi. Yəni, listin içindəki hər bir element bir tuple formasındaydı orada. Ondan sonra dictionary konstruktoru gəldi və orada onları ayırdı və aralarındakı həmin o iki nöqtəni bərpa elədi və oldu artıq o dictionary. Və bundan istifadə edib siz yarada bildiniz, deməli, nədən? Listdən, yəni iki ədəd listdən bir dictionary bu formada formalaşdıra bilirsiniz. Yəni bu, böyük və güclü bir konstruktordur. İkincisi isə from keys metodudur. From keys metodu nədir? Əgər sizin əlinizdə bir dənə list varsa və bu listdən dictionary yaratmaq istəyirsinizsə, sizə lazımdır mütləq from keys. From keys nə olur? Yəni from keys-i nə tər işlədirsiniz? From keys-i işlətmək üçün mən burada resurs bölməsində from keys-i aid sizin üçün bir material yerləşdirmişdim. Görəm, onun üzərində işləsək biraz daha az vaxtımız gedər. Bircə dəqiqə, update, burada from keys, pop, olmasa özüm təbii ki hamısını yazacağım, amma burada olmalı daha yaxşı idi. Baxaq bir də, from keys, mən görmədim,
D burada. From keys. Bakın burada from keys metodundan istifadə edərək bu şəkildə bir iş görə bilərik. Burada təbii ki 2 tane belə deyək də listdən yaradılıb from keys-də, amma biz onu təbii ki bir listə çevirəcəyik. Yəni baxın burada biz bunu təmizləyək. From keys-in içərisindən gətirdik bu birinci siyahı. Bu from keys-in içərisindəki ikinci siyahını istifadə etmədik, bunu sildik. Və bu şəkildə belə və indi bu kodu run etdirək və gördüyünüz kimi bu şəkildə bir dictionary formalaşdı. İndi soruşa bilərsiniz ki, birincisi bu necə oldu və ikincisi də bundan nə deməkdir? Burada bir şey yadınıza saxlayaq ki, deməli listdən dictionary formalaşdıranda list sizə belə deyək də, ya keyləri verir, ya value-ları verir və digər tərəf boş qalır. Və bu digər tərəf boş qalmasın deyə ya siz non ilə razılaşırsınız. Yəni orada heç bir qiymət olmamağı ilə razılaşırsınız. Ya da ki oraya özünüz belə deyək, default qiymət ata bilirsiniz. Bunlar nə deməkdir? Bunları bir qısa şəkildə izah edək. Aha, baxın burada misal üçün bizim 1 nan, 2 nan, 3 nan. Buna nə deməkdir? Yəni deyir ki, sən mənə vermişsən deyir bu 1 2 3 4-ü. Mən bunları deyir key olaraq istifadə etmişəm. Amma sən mənə value verməmişsən. Value vermədiyin üçün də mən value-ləri qoymamışam. Hamısının yerinə nan verib getmişəm. Deyirəm, bəs yaxşı, mən sənə value versəm nə olar? Deyək ki, y bərabərdir. Misal üçün deyək, y-in qiyməti olsun. OK. Yəni, bu OK bizim y-imizin qiymətidir. Burada from keys-də x-i verəndən sonra vergül qoyub, həm də nəyi verirəm? Y-i verirəm. Yəni, deyirəm ki, istifadə edəndə bundan da istifadə edə bilərsən. Run dedim, baxın, görürsünüzmü? Yəni, həmin o y-in yerinə verdiyim qiymətləri götürür. Qoyur bura və istifadə edir. İndi maraqlı bir sual ağlınıza gəlir ki, olmazmı ki, mən 2 dənə list qoyum bura və bu 2 listdən bu şəkildə from keys-dən istifadə edib dictionary yaradım. Bunu yoxlayın, alınmayacaq. Alınmamağın səbəbini də özünüz yoxlayanda görəcəksiniz. Çünki bu, belə deyək, belə başlasalaq, misal üçün 1-i götürür, bu 1-ə uyğun buradakı bir qiyməti verir. 2-ni götürür, buna uyğun bu qiyməti verir. Yəni bu qiymət sizdə list isə, bunun dəxli yoxdur. Yəni o listdə o bütün bir obyekt kimi görür və hər zaman buradan götürdüyü qiymətə qarşılıq buradan bir qiymət qoyur və o qiymətdə sizin bütün listiniz olur. Ona görə də işə yaramır. Yəni o şəkildə alınmır. Deyə bilərsiniz ki, misal üçün biz bunu sonra nə məqsədlə istifadə edə bilərik və sonra təbii ki, item dəyişdirmə metodlarından istifadə edib, yəni bu OK-lərin yerinə ürəyini istəyən nələrsə verə bilərsiniz. Yəni ilkin halda sizin əgər əlinizdə bir siyah varsa, bu siyahını ümumiyyətlə dictionary formasına çevirməyə imkan verən belə bir maraqlı kod və metoduydu. Yəni from keys metoduydu və bu da bizim yazdığımız koduydu. Düşünürəm ki, bu da aydındır və bundan sonra biz plan üzrə gəlirik nested dictionary-ə. Nested dictionary-nin nə olduğunu anlamaq üçün ilk öncə dictionary-nin necə nested dictionary olduğunu Excel üzərində başa düşmək lazımdır. Misal üçün, mən Excel açıram, sadəcə bir Excel. Excel-də bir boş hissiyə gəlirəm. Misal üçün, bizim deməli, normalda dictionary-imiz necə qurulur? Yəni, burada key olur və bu key-in qarşısında da nə olur? Value olur. Yəni, bu məntiqlə qurulur ki, misal üçün, horse yazsalar bura, bu horse-un mənası atdır və ya burada yazsalar, misal üçün, hen, bu hen-in də mənası toyuqdur. Məsələn, belə bir məntiq üzərindən qurulur. İndi biz burada, deməli, daha maraqlı olsun deyə, gəlin təsəvvür edək ki, burada çoxlu data var, yəni bir neçəsini daha yerləşdirək bura. Misal üçün, flag yazaq, flagin qarşısına yazaq, bayraq, bundan sonra yazaq ki, misal üçün, run yazaq, run-ın qarşısına yazaq, misal üçün, qaçmaq, misal üçün, run-dan sonra yazaq ki, sit, misal üçün, burada yazaq, oturmaq, belə. İndi baxın, burada maraqlı bir şey alınır. Yəni, bir dənə də yazaq, isimlərlə feillər bərabərləşdir. Misal üçün, run yazdıq, sit yazdıq, look da yazaq, look yazdıq, yazdıq ki, baxmaq. Aha. İndi baxın, burada maraqlı bir şey alınır. Yəni, mənim 3 dənə elementim, deməli, isimlərdir. 3 dənə elementim isə nədir? Deməli, feillərdir. Və bu şəkildə başqaları da ola bilər. Bu zaman mən bunlardan əvvələ bir dənə, deməli, sütun əlavə edə bilərəm. Buradan, baxın, fikir verin, bu üçünü, yəni bunları birləşdirə bilərəm. Və bunları da burada birləşdirə bilərəm. Baxırsınız mı? Burada mən orta hissədən, deməli, ortaya keçmək üçün də bizə deyək o, konstruktordan istifadə edək, bu ortadan yazsın. Aha. Buradan da konstruktordan istifadə edib, bura yaza bilərəm noun, yəni isim. Burada yaza bilərəm ki, misal üçün, verb, yəni fail. Bir şəkildə noun, bu da verb. İndi burada nə oldu? Yəni, düşünə bilərsiniz ki, burada nə
maraqlı bir şey var. Maraqlı çox şey var. Baxın, bir şeyi anlamaq lazımdır ki, bu noun'un, belə deyək, gəlin içəridən çölə doğru gedək. Baxın, təsəvvür edin ki, bu horse'un key olaraq value'su atdı. Bu hen'in key olaraq value'su toyuqdur. Ya da bu flag'in key olaraq value'su bayraqdır. Amma bu noun ki var, bu noun əgər key idisə, bunun value'su nə horse'dur, nə hen'dir, nə flag'dir, bütün hamısı bir yerdədir. Yəni, bunu anlatmağa çalışıram. Yəni, fikir verin, bunun özü balaca bir dictionary idisə, bu dictionary artıq böyük bir dictionary'nin bir parçasıdır. Yəni, bunu anlatmağa çalışırıq. Nested dictionary anlayışı da buradan yaranır. Yəni, təsəvvür edin ki, bu sözlər hamısı ingilis sözləri idisə, mən bunu daha da böyüdüb, misal üçün, rus sözləri ya da fransız sözləri deyə başqa-başqa lügətlər də yarada bilərəm. Və bu zaman bir lügət digərinin alt lügəti olur. Yəni, fikrimi çatdıra bilirəm. Yəni, burada əsas məsələni məncə başa düşürük. Misal üçün, bunları biz bir balaca deməli, dizayn versək bunlara, fikrim daha aydın olar. Misal üçün, baxın, burada bunları bu şəkildə all border deyim, bunları işarələyim, baxın. İndi də buradan bunları işarələyim. Deməli, burada outside border deyək, zig outside border. Fikir versin. Sonra da buradan bunları işarələyim, yenə də zig outside border. Və nəhayət bunu da işarələyim, misal üçün bu hissəni. Belə. Aha. İndi burada nə olur? Misal, rəngləmələrə baxaq. İndi rəngləmələrlə də göstərək bunu. Misal üçün, bu hissəni rənglədik belə. Yəni, bu sit və onun izahı buradadır. Və sit və onun izahı buradadır. Deməli, bu noun və onun bütün izahları da hamısı bir yerdə buradadırlar. Yəni, bunu anlatmağa çalışırıq. Yəni, bir lügət başqa bir lügəti öz içində saxlayır. Və bu zaman olur nested, deməli, nə? Dictionary. Əslində, nested dictionary-nə başa düşmək üçün birinci siz nested listi yada salmalısınız. Yəni, nested list nə idi? Matris idi da. Yəni, siyahların siyahısına biz matris deyirdik. Burada da onun kimidir. Yəni, lügətlərin lügəti bizim üçün artıq nested dictionary. Yəni, bir-birinin içində yuvalanmış lügətlərdir. Əgər bu məntiqi başa düşdüksə, onda Python proqramına qayıdaq və onu yaratmağa çalışaq. Onu yaratmaq üçün həmin məntiqdən istifadə edəcəm, yəni çox da uzağa getməyəcəm. Elə həmin Excel-in üzərindəki bax, bu məlumatları biz sadəcə Python formasına keçirməyə çalışırıq. İndi baxın, bizim lüğətimizin belə deyək, yuxarıdakı elementləri hansılardır? Noun-dan verblərdir, düzdürmü? Onu yazaq ki, misal üçün, dict, dictionary bərabərdir. Baxın, dictionary-nin ilkin olaraq içərisini açdıq. Burada fikir verin, burada yazdım, misal üçün, deməli, noun, iki nöqtə qoydum. Noun, iki nöqtə. Bu mənim lüğətim, yəni birinci lüğətim. Və bura hələlik bir key olaraq, misal üçün, bir ok atıram və vergül. Bundan da aşağıda yazıram, misal üçün, verb. Yəni, bu nə mənim nələrimdir? Feillərimdir, verblərim. Və bu verblərin də qarşısına yazıram ki, misal üçün, yenə də ok. Yazdıq bunları. Və indi burada nə olur? İndi mən əgər yuxarıda, fikir verin, daha kiçik bir lüğət yaratsam, misal üçün, noun-un özünü yaratsam burada, misal üçün, noun bərabərdir, bu da olsun dictionary, mənim noun-un içərisində verdiyim sözləri çağırıb yığaq bunun içərisinə. Misal üçün, noun-un içində hansı sözlər var idi? Horse, hen, bir də flag var idi. Bunlar burada yazaq, şey aşağı, burada yazaq ki, horse, burada işarə eləyək ki, bu, deməli, at deməkdir. Burada vergülümüzü qoyaq. Deməli, burada hen yazaq. Henin də qiyməti, misal dedik ki, toyuq deməkdir. Və bir dənə də düşdü aşağı. Burada yazaq ki, flag. Flagin də qiyməti. Dedik ki, nə imiş? Deməli, bay, raq imiş. Babeli, gözəl. Və bunlar hazır. İndi bu birinci lüğətimdir mənim. Hazır. Noun-un lüğəti hazır. Və eyni şəkildə bu lüğəti kopyalayıram. Ctrl-C, aşağı düşdük və Ctrl-V. Bu da artıq mənim sifətim yox, yəni verbimdir. Yəni, burada yazıq verb. Və verbin içərisində də hansı sözləri istifadə etmişdim? Bir dəqiqə, ona da baxaq, unutmadan. Deməli, run-dı, sit-di, bir də look-du. Bunları da bura daxil edək. Yazaq bura, misal üçün, run. Bura yazaq, misal üçün, sit. Bura da yazaq. Misal üçün, look. Bu şəkildə run-ın tərcüməsi dedik ki, qaç, maqdır. Sit-in tərcüməsi oturmaq və look-un tərcüməsi də
Baxmaq. Aha. İndi baxın. Bu ikisi ayrı-ayrı lüğətlərdir. Yəni bu noun-ların lüğətidir, bu verb-lərin lüğətidir. Yəni bunlar əslində mənim Excel-imdə bura və buradılar. İndi mən bütün bu böyük lüğəti formalaşdırıb onları bunun içərisinə əlavə etmək üçün bu aşağıdakı koddan istifadə etmişəm. Yəni halbuki bura nə yazmışdım? Noun yazmışdım, düzdürmü? Noun yerini indi mən dəyişdirim. Məsəl üçün yazım isimlər yazdıq. Burada verb yerini də dəyişdirim, yazım ki feillər. İndi fikir verək. Burada isimlər bölməsinə gələcək əslində başqa bir nədir? Dictionary-dir. Bu dictionary-mizdə aydın məsələdir ki, hansıdır? Noun. Baxın görürsünüzmü? Noun-u burada görür. Və burada isə bura gələcək isə hansıdır? Deməli verb-dir. Və bu şəkildə biz nə etmiş olduq? Əslində hər hansı bir böyük lüğətin içərisinə kiçik lüğətləri əlavə eləmiş olduq və o böyük lüğətlərlə kiçik lüğətlər bir yerdə nə etmiş oldular? İşləmiş oldular. Resursumuzda buna aid də səhv eləmirəmsə, deməli olmalıdır məlumat. Burada olmasa da vəsaitin öz içərisində var. Oradan da baxarsınız ətraflı şəkildə. Orada hətta biz iki formanı göstərmişik. Yəni bu birincisi daha sadə formadır. Yəni sadə-sadə lüğətləri yaradıb, bu lüğətləri daha böyük bir lüğətin içərisində birləşdirməkdir. Orada bizim vəsaitimizdə daha mürəkkəb forması da var. Yəni orada isə biz sırf bu lüğətin içərisində o iki lüğəti ayrı-ayrılıqda yaradırıq. Nested Dictionary ümumiyyətlə sizə harda lazım olacaq bilmirəm. Çünki bu, misal üçün, çox populyar deyil. JSON var, yəni JSON daha çox istifadə olunur. JSON modulu var deyə çox zaman artıq bütün bu şəbəkələşmə işləri, yəni alt-alta cədvəllərin yığılması JSON modulunda həll olunur. Amma hər halda nested listi bilirsiniz sizə, nested dictionary niyə bilməyəsiniz deyə mən nested dictionary haqqında da sizin ilkin məlumatınızı verməyə çalışdım. Beləliklə, mən düşünürəm ki, birinci videomuz artıq başa çatmalıdır. Bəli, birinci video bitdi. İkinci dərsimiz sonra yayımlanacaq və həmin dərsin içərisində də biz müxtəlif metodlara baxacaq. Əgər bu dərsin altına, yəni video bölməsinə, bu dərsdə izah olunan hər hansı bir məsələ ilə bağlı rəy yazmış olsanız, böyük ehtimal ki, mən onu izah eləyəcəm ikinci videoda və ya ikinci video çəkiləndən sonra yazmış olsanız, artıq bu zaman biz o məsələlərə məşğələ qruplarımızda toxunuruq. Təbii ki, orada bizim işimiz bütün məsələ həll etməkdir. Bu qədər. Diqqətiniz üçün təşəkkür edirəm. Növbəti video çıxışlarda görüşənə qədər deyirəm. Hələlik.